Bir məqama toxundunuz. Onunla bağlı geniş şəkildə bir fikrinizi almaq istəyərdim. Laçın yolundakı vəziyyətə dair. Bugün görüşdə iştirak edən nümayəndə heyətlərindən biri də hansı ki, bu faydalı qazıntı yataqlarında qanunsuz istismarın monitorinqini həyata keçirən qrupun rəhbəri Məsim Məmmədovun da iştirak etməsidir. Yəni bu xəbərlərin tirajlanmasından sonra müəyyən bir fikirlər yarandı ki, təbii ki, burada Laçın yolundakı vəziyyət eyni zamanda ekoaktivistlərin tələbləri yerinə yetirilərmi, yetirilə bilərmi? Yəni buna dair bir razılıq əldə oluna bilərmi növbəti danışıqlarda? Yəni siz necə fikirləşirsiniz? Artıq görünür ki, Vardanyandan sonra bu cür görüşlər intensivləşəcək. Elə olacağı təqdirdə bu Laçın yolundakı aksiyaya aqibətinə necə təsir etmiş olacaq? Düşünürəm ki, hələlik bu etiraz aksiyası məsələsini hələlik dayandırmaq məqsədə uyğun olmazdı. Çünki Azərbaycanın bu etirazların hədəf, Azərbaycan bu etirazların hədəfinə tam olaraq çatmayıb. Yəni hələlik Azərbaycan mədənlərə çıxışı təmin etməyib, monitorinq təmin olunmuyor. Bu məsələnin birinci tərəfi. İkincisi, ağır texnikaların Qarabağdan çıxarılı məsələsi həll olunmuyor. Və ən nəhayət sərhəddə nəzarət məsələsi həll olunmuyor. Və ən nəhayət ermənilərin Azərbaycan cəmiyyətinə reintegrasiya məsələsinin müzakirə predmeti məsələsi də hələlik həll olunmuyor. Yəni bu yöndə danışıqlar getmir. Hələlik separatçı rejim bunu istisna edir. O baxımdan düşünürəm ki, ən azından Laçın Ermənistan sərhəddində nəzarət mexanizmləri yaradılana qədər bu etiraz dalğası davam etməlidir. Bilirsiniz ki, Rusiyanın yanaşması, separat rejiminin yanaşması tamamilə fərqlidir. Bugün mən belə bir informasiyada oxudum ki, bu görüş çərçivəsində separatçılar əslində skanerləri yoxlamaq üçün bu cür mexanizmlərin qoyulmasına etiraz etmirlər. Bir şərtlə ki, Azərbaycan yalnız kənardan bunu onlayn izləsin. Harada görülüb ki, Azərbaycan vətəndaşı Azərbaycanın sərhəddində dövlətin qərarı ilə bilavasitə hansısa özünün şərtlərini irəli sürür. Yəni bu Azərbaycan dövlətinə böyük hörmətsizlik olardı. Ayrıca bu həm də Rusiyanın iddiasıdır. Və düşünürəm ki, bunu da imkan vermək olmaz. Niyə? Ona görə ki, bilirsiniz, dəhlüz məsələsi beynəlxalq hüquqda sözün əsl mənasında heç bir hüquqi əsas daşımır. Dəhliz məsələsi müvəqqəti olaraq müharibə zonasında bir növ mülki və yaralı şəxslərin təxliyəsinə və humanitar yardımların daşınmasına xidmət edən müvəqqəti bir aksiyadır. Və burada bir mənalı olaraq beynəlxalq hüquqda göstərilmir ki, dəhlizdə mütləq mənada bütün dünyanın vətəndaşları əlini qolunu sallayaraq həmin dövlətin ərazisinə heç bir maniyə olmadan girib çıxmalıdır. Belə bir şey yoxdur. Ayrıca bir şey də diqqətdə saxlamaq lazımdır. Əgər Laçında maniyəsiz keçiddən söhbət gedirsə, buna kompensasiya olaraq bir də Zəngəzur dəhlizini, yəni Naxçıvanla birləşdirəcək bir dəhliz maniyəsiz keçid yol məsələsi var. Bir tərəfdə Ermənistan buna razılıq verməzkən, nəyə görə Azərbaycan bir mənalı olaraq 5 il müddətində bunu həm Rusiyanın, həm İranın, həm Fransanın, həm də Ermənistanın xeyrinə güzəştə getməlidir. Ayrıca bir məsələni də mən xüsus olaraq vurgulamaq istəyirəm. Baxın, nədənsə bu məsələdən danışılmır. Bilirsiniz ki, 30 illik müharibənin, yəni Azərbaycana ərazi iddiasının nəticələrindən biri 1 milyon Azərbaycan vətəndaşının öz yurtlarından didərgin olmasıdırsa, digər bir nəticə 200 min Qərbi Azərbaycandakı soydaşlarımızın qovulmasıdır. Necə ola bilər ki, 10 noyabr sənədindən sonra ildırım sürəti ilə Qarabağda yaşayan ermənilər hər vəclə Qarabağa daşına bilir, nədənsə Qərbi Azərbaycandakı soydaşlarımızın geri qaytarılması, müzakirə predmeti belə deyil. Mənə elə gəlir ki, bundan sonraki görüşlərdə beynəlxalq səviyyədə Azərbaycan bu məsələni qaldırmalıdır.